prezidentimizə, Ali Başkomandanımıza, Tərtər rayonunda yaşayan şəhid ailəsi Həsənova Mələkə tərəfində müraciət edirəm. Hörmətli prezidentim, 2016-cı ildə mənim qardaşım oğlu Həsənov Şaiq Tahir oğlunu ölüm hadisəsi ilə günahlandırılıb tutublar. 2018-ci ildə qardaşım oğluna Gəncə Ağır Cinayətlər Məhkəməsi bəraət vermişdir. 2018-ci ildə Gəncə Apellyasiya Məhkəməsi bu bəraəti ləğv edib, qardaşım oğluna 17 il cəza kəsmişdilər. Sizdən bir şəhid ailəsi kimi bu hal-hazırda Qarabağ döyüşlərində gedən iki oğul anası kimi sizə müraciət edirəm, xahiş edirəm. Bu iş hal-hazırda Gəncə Apellyasiya Məhkəməsində məhkəmə gedir. Sizdən xahişim bu işi düzgün, ədalətli baxılmasında bizə köməklik göstərəsiniz. Mənim qardaşım oğlun, mənim yoldaşım şəhid olanda mənim qardaşım oğlu 2 yaşlı uşağımın böyütməsində mənə köməklik göstərir. Sizdən xahiş edirəm ki, bu işə dəqiq, düzgün baxılmasında bizə köməklik göstərəsiniz.